Burada yaşayıram, düz qapımın ağzıdır. Hər gündə belə oturmaq olmur idi evdə. Kimə deyəsən dərd və kimə şikayət eləyəsən. Hər zaman belə bax, zibildir bu küçələr, bu da sarafanlar uçur, tökülür. Bir səliqə saxman yoxdur da bu xırdalanda. Yola çıxır zibillər, balkonlardan atırlar. Küçələrin qabağında da deyirsən, yuxarılardan zibil atırlar. Söhbət Xırdalan şəhərinin Mehdi Hüseynzadə küçəsindən gedir. Sakinlər uzun müddətdə ərazidə antisanitar vəziyyətin hökm sürdüyünü desə də, aidiyyatı qurumdan bildirildi ki, Mehdi Hüseynzadə küçəsində məişət tullantıları mütəmadi olaraq tərəfimizdən daşınır. 15 iyun qeyri iş günü olduğunda avtomobil qrafiki əsasən hərəkət etmiş və hərəkət intervalında gedişim olmuşdur. Qeyd olunan ərazidə məişət tullantıları daşınmış və həmin ərazi təmizlənmişdir. Qeyd etmək istəyirəm ki, məişət tullantıları yeşləri sahibkarlar tərəfindən kəsilmiş heyvanların dəyərləri baş və ayaqları doldurulur. Xahiş edirik bu halların baş verməməsi üçün sahibkarların bu barədə maarifləndirilməsində bizə köməkçilik edəsiniz. Qeyd edək ki, sözü gedən ərazi çəkilişimizdən sonra təmizlənib. Onu da bildirək ki, Xırdalanın bir sıra ərazilərində də antisanitar vəziyyət hökm sürməkdədir.